Zaqatalada isə peşə festivalı keçirilib, peşəsini peşəkardan soruş və devizi ilə keçirilən festivalda dövlət, özəl qurumlarının nümayəndələri, yerli ekspertlər, işə götürənlər və iş axtaran gənclər iştirak ediblər. Peşə seçimində kömək etmək üçün gənclərə müasir əmək bazarı barədə məlumat verilib. Bunun üçün peşələrlə bağlı stendlər nümayiş edilib. İş axtaran gənclərə peşələrlə əyani şəkildə tanış olma imkanı da yaradılıb. Amma bu cihazların elə üstünlüyü yoxdur. Peşələr festivalı artıq 2-ci ildir ki, həyata keçirilir. Keçən il bizim peşələr festivalımız 10 rayonda 10 peşə istiqaməti üzrə təmsil olunurdusa, bu illər artıq yenidən 10 rayonda, bu dəfə 14 peşə istiqaməti üzrə təqdim olunuruq. Mən eşidəndə birinci çox diqqətimi çəkdi və mən də gəlib gördüm ki, burada çox maraqlı sahələr, peşələr var və mən də burada robotexnika peşəsi ilə maraqlandım və gördüm ki, həqiqətən də çox maraqlıdır. Şagirdlər, gənc nəsil düşünür ki, ya müəllim olmalıyıq, ya həkim. Biz istəyirik ki, artıq o çərçivədən çıxsınlar. Bu sahə də var, robototexnika sahəsi də var, onunla tanış olsunlar. Həqiqətən də biz burdan əvvəl bir neçə regionda olduq və gördük ki, insanlar çox əlaqəlidirlər bu sahə ilə, çox maraqlanırlar.